İlkin olarak gəlin elə bu Sinik bölgəsində baş verənlərdən və yaxud da Paşinyanın dünənki səfərindən danışaq. Doğdu Zəngəzurda heç də yaxşı qarşılanmadı və insanların böyük narazılığına səbəb oldu. Maşının qarşısını kəsdilər, satqın Paşinyan dedilər. Bütün bu proseslərin fonunda Nikol Paşinyan və digər erməni rəsmilərinin həmin əraziyə tez-tez səfərinin arxasında nə dayanır? İlkin olaraq gəlin bundan danışaq. Daha sonra isə bu məsələlərə də toxunaq. Bəli, çox doğru qeyd etdiniz ki, Sünik ərazisinə, bizim Zəngəzur adlandırdığımız əraziyə son vaxtlar erməni rəsmilərinin səfərləri intensiv xarakter alıbdı. Paşinyan son olaraq səfər etmişdi, ondan əvvəl Ermənistanın prezidenti Armen Sarkisyan bura bir səfər təşkil etmişdi. Daha əvvəl isə çox maraqlıdır, Amerika Birləşmiş Ştatlarının Ermənistandakı səfiri həmin ərazidə olmuşdu. Görünən odur ki, Ermənistan siyasətinin belə deyək, mərkəzi ərazisinə çevrilibdir. Ermənistan siyasətinin deyərdim ki, ürəyi sanki həmin Zəngəzur bölgəsində döyünür. Bu da son vaxtlar gedən siyasi proseslərlə bağlıdır. Ümumiyyətlə, Ermənistan mətbuatında çox yazılan və Ermənistan siyasi dairələrinin ən çox müzakirə etdiyi bugün iki məsələ var. Biri dırnaqarası əsirlərin geri qaytarılması məsələsidir. İkincisi də bu Zəngəzur məsələsi. Və bu Zəngəzurla bağlı bax belə aktivliyin, intensiv münasibətlərin yaşanmasının səbəbi söz yox ki, iki əsas amillə bağlıdır. Birinci amil odur ki, bilirsiniz, 10 noyabr bəyanatının 9-cu bəndinə əsasən Zəngəzur dəhlizi açılmalıdır və bu dəhliz çox böyük strateji əhəmiyyət daşıyır. Ən çox Azərbaycan və Türkiyə bütövlükdə region, hətta Ermənistan özü üçün də böyük bir imkanlar açır. Və Zəngəzur dəhlizinin açılması ilə bağlı bugün çox böyük problemlər var. Xüsusən Ermənistan baş naziri bu məsələdə belə deyərdim ki, sanki bu məsələni dondurmaq istəyir. Hətta açıqlama verir ki, bu məsələ olmayacaq. Baxmayaraq ki, Azərbaycan prezidenti də elə açıqlamasında söylədi ki, Ermənistan istəsə də, istəməsə də biz Zəngəzur dəhlizini, həmin layihəni icra eləyəcək. Bəli, çox vacib məqama toxundunuz. Yəni, Paşinyanın belə danışmasının, bu cür ritorika sərgiləməsinin əslində səbəbi var. Əsas səbəb odur ki, bilirsiniz ki, 20 iyun tarixində Ermənistanda növbədən kənar parlament seçkilər keçiriləcək və bu seçkilərə qədər Paşinyan bu cür agresiv bəyanatlarla bir növ cəmiyyətdə seçicilərin rəğbətini qazanmaq istəyir. Yəni, belə deyək, bilirsiniz, Ermənistan cəmiyyətində bir anti-Türk, anti-Azərbaycan meyilləri, o ideologiya mövcuddur və heç söz yox ki, seçkilərin nəticələrinə təsir edən amillərdən biri də budur. Və Paşinyan öz rəqiblərinə, revanşistlərə yer verməmək üçün, onların əlinə imkan verməmək üçün, əlavə bir imkan qazandırmamaq üçün Zəngəzur məsələsində sanki belə bir təəssürat yaratmaq istəyir ki, biz nə Azərbaycanın, nə Türkiyənin, nə də Rusiyanın diktə etdiyi şərtləri yerinə yetirmirik. Cəmiyyətində göstərmək istəyir ki, baxın, 10 noyabrda imza atmışam, amma əsir məsələsi həll olunmayana qədər mən Zəngəzur açmayacağım. Belə bir görüntü fon yaratmaq istəyir. Amma reallıq başqadır. Reallıq odur ki, Ermənistanda heç bir siyasi qüvvə, nə Paşinyan, nə revanşistlər, nə də başqaları Rusiya prezidentinin imza atdığı sənədə qarşı hörmətsizlik eləyə bilməzlər. Onların bu, belə deyək, bir hünəri, onların belə bir cəsarəti yoxdur. Ona görə də Azərbaycan prezidentinin də dediyi kimi o dəhliz açılacaqdır. Biz artıq yeni reallıqlar yaratmışıq, regionda yeni geosiyasi konfigurasiya formalaşıbdır. Və maraqlısı ondan ibarətdir ki, Ermənistanın bu reallığa, bu konfigurasiyaya təsir etmək, hansısa istiqamət vermək imkanı yoxdur. Ermənistan oyundan kənar vəziyyətdə qalıbdır və buna görə də Ermənistanın Zəngəzur dəhlizinin açılmaması ilə bağlı populist vədlərinə, Paşinyanın vədlərinə inanmaq lazım deyil. Mən düşünürəm ki, 20 yıl seçkilərindən sonra biz bu istiqamətdə real addımların şahidi olacaq və cənab prezidentimizin ifadə etdiyi kimi Ermənistan istəsə də, istəməsə də bu açılacaqdır. O baxımdan ki, beynəlxalq müqavilələr icra olunmalıdır. 10 noyabr bəyanatı Ermənistan rəhbərliyi tərəfindən imza atılıbdır və bu bəyanatdan irəli gələn öhdəliklər hər bir halda icra olunmalıdır. Və Azərbaycan prezidenti Ermənistana bir şans verir ki, bunu gəni sivil müstəvidə həll edək. Amma açılmasa, Azərbaycan başqa təzyiq vasitələrindən istifadə edəcək. O cümlədən hətta hərbi vasitə belə burada istisna deyil. Çünki biz müharibəni nəyin müqabilində dayandırdıq? 10 noyabrda imzalanan bəyanatın müqabilində. O bəyanat bizim maraqlarımıza tam cavab verir. Həmin bəyanat əsasən Ermənistan Silahlı Qüvvələri Azərbaycan torpaqlarına çıxdı.
düzdür, Xankəndi ilə, Xocalı ilə bağlı əlavə məsələlər var, o da zamanla həll olunacaq. Və bəyanatın ən mühüm maddəsi, mühüm maddələrindən biri 9-cu maddə idi ki, Zəngəzur dəhlizi açılmalı. Və bu açılacaq. Zəngəzur dəhlizi reallaşdırılacaq. Ona görə ki, bu həm beynəlxalq dəhlizdir və 2020-ci ildə dünyada bir sıra belə layihələrin beynəlxalq səviyyədə icrası ilə bağlı biz onun reallaşmasını gördük. Həm Türkiyədə, deyək ki, Misirdə və s. belə dəhlizləri və layihələri deyə bilərik. Beynəlxalq aləmin, dünya dövlətlərinin həmin layihədə iqtisadi siyasi maraqları nədən ibarətdir? İqtisadi siyasi maraqlar çoxdur. Əvvəlcə onu demək lazımdır ki, Zəngəzur dəhlizi Türk dünyasını birləşdirən bir dəhlizdir. Yəni, Türk dünyası deyərkən bu artıq bir beynəlxalq müstəvidə gedən prosesdir. Türk dünyası Türkiyədən başlayır, Mərkəz Asiyaya qədər uzanan bir coğrafiyadır. Türk dünyası arasında bir coğrafi bağ yaranır. Türk dilli ölkələr arasında. Bu, məsələn, birinci tərəfə beynəlxalq nəticədir. Bu, qeyri gəlmişkən bunu deyim. İkinci amil, son vaxtlar çox müzakirə olunur, şərqdən qərbə uzanan böyük ticarət yolu. Bu, həmin ticarət yolu üçün alternativ bir xəttdir və bu xəttin reallaşması şərqdən qərbə, qərbdən şərqə daşınan məhsulların daha asan və daha az müddət sərf etməklə həyata keçməsinə zəmin yarada bilər. Zəngəzur dəhlizi regionda yeni bir münasibətlər sistemi formalaşdıracaq. Bilirsiniz ki, regionda inteqrasiya həmçə yarımçıq olubdur. Xüsusən Ermənistanın işğalçılıq siyasətində görə, bax, bizim Cənubi Qafqaz regionunda, hətta bunu şimala, biraz da Cənuba genişləndirsək, yarımçıq inteqrasiya gedibdir. Və məhz Ermənistan Azərbaycana qarşı apardığı işğalçılıq siyasəti Türkiyənin Azərbaycan arasında birbaşa quru əlaqənin çətinləşməsinə zəmin yaradıb. İranla Ermənistan arasında əlaqənin çətinləşməsinə zəmin yaradıb. Rusiyanın Ermənistan arasında əlaqələrin çətinləşməsi üçün əlavə problemlər yaradıbdır. Bilirsiniz, Rusiyanın Ermənistanı birləşdirən Gürcüstandır. Gürcüstanla da Rusiya arasındakı problemləri biz bilirik. Yəni, o baxımdan, bax, Zəngəzur dəhlizinin açılması təkcə Naxçıvanı blokadadan çıxarmır, təkcə Naxçıvanı Azərbaycanın qərb zonaları ilə birləşdirmir, yaxud da təkcə Türkiyəni türk dilli ölkələrlə birləşdirən bir dəhliz rolu oynamayacaq. Bu, həm də İranı Ermənistanla birləşdirəcək, Ermənistanı Azərbaycan vasitəsilə Rusiya ilə birləşdirəcək və regionda yeni bir münasibətlər sistemi formalaşdıracaq. Buna mən, belə deyək, nəzəri formada dərinləşdirilmiş inteqrasiya prosesi deyə bilərik. Azərbaycan prezidenti hətta bunu siyasi bir variantını da təklif elədi. 6 tərəflə əməkdaşlıq formatı və bu 6 tərəflə əməkdaşlıq formatının reallaşması üçün ilk fürsət yaranıbdır. Bu fürsəti dəyərləndirmək üçün Azərbaycan prezidenti çox mühüm təşəbbüslərlə çıxış eləyir. ADA Universitetində keçirilən tədbirdə beynəlxalq ictimaiyyətə məlumatlar verdi, bizim gələcəyə baxışımızı təqdim elədi. Amma burada indi əsas məsələ Ermənistan, top Ermənistan meydanındadır.